Hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi üzrə 173 xidmətdən 105-i elektron platforma üzərindən, o cümlədən 44-ü proaktiv qaydada göstərilir. Bu il isə Nazirlik daha 50-dən çox elektron xidməti istifadəyə verəcək. Ölkə Az xəbər verir ki, bu barədə Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsindən məlumat verilib. Nazirliyin Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin fəaliyyəti və gələcək hədəflərinə həsr olunmuş iclasda Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, Prezident İlham Əliyevin tapşırıqlarına əsasən ölkədə əmək, məşğulluq, sosial təminat, sosial xidmət, əlillik, reabilitasiya, övladlığa götürmə və s. sahələrdə elektron texnologiyaların tətbiqi geniş miqyas alıb. Rəqəmsal İnnovasiyalar Mərkəzinin yaradılması da bu sahədə işlərin operativ və sürətli aparılması, genişləndirilməsi, rəqəmsal həllərin artırılması məqsədi daşıyır. İclasda qeyd edilib ki, dövlət başçısının 5 sentyabr 2018-ci il tarixli fərmanı ilə yaradılan e-sosiallıq portalına 2021-ci ildə 9 milyon 452 min, Nazirliyin e-xidmətlərinə 15 milyon 212 min müraciət qeydə alınıb. Eyni zamanda proaktiv xidmətlər vasitəsilə 190 minə yaxın təyinat həyata keçirilib. Son 3 ildə Nazirliyin 30-adək e-arayış xidməti yaradılıb ki, ötən il həmin xidmətlər vasitəsilə 570 minə yaxın elektron arayış verilib. Hazırda Nazirliyin elektron sistemlərinin 31 qurumun informasiya bazaları ilə inteqrasiyası həyata keçirilir və həmin qurumlar tərəfindən keçən il Nazirliyin informasiya bazalarına sorğu sayı 139 milyon olub. Əmək münasibətlərinin rəsmi qeydiyyatı əmək müqaviləsi bildirişi alt sistemi üzərindən aparılır. Son illər qurulan məşğulluq alt sistemi vasitəsilə məşğulluq xidmətlərinin real vaxt rejimində çevikliyini, əlçatanlığını və effektivliyini təmin edilir. Hazırda əmək münasibətləri və məşğulluq alt sistemi də yaradılır. Bu da bütün əmək münasibətlərini məşğulluq, əmək və məşğulluğa nəzarət hesabatlılıq və təhlil funksional istiqamətlərini vahid elektron platformada əhatə edəcək. Həmçinin EDOST platforması, Bakar Virtual İnformasiya Resursu, Elektron Əmək Birjası və Yarmarkası Sistemi, İctimai İşlər Portalı və s. də hazırlanıb.